Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, xoş gördük sizləri. Mən Gülşən Əşmova, bugün sizlərə müsahibə mövzularından danışacağım. Bilirsiniz ki, artıq 15 avqust, yəni bugün sertifikasiya müsahibə mövzuları açıqlanıb. Məlum olduğu kimi, test mərhələsini uğurla başa vuran hər kəs ikinci mərhələyə, yəni müsahibəyə dəvət olunur. Müsahibədə də maksimal bal 40 baldır, minimal bal isə, yəni keçid balı isə 20 baldır. Məhz bu icmallarımız bizə 12 bal verir. Yəni, bunlar mövzunu təqdim etmə bacarığıdır. Əgər bu icmallardan 12 bal alarıqsa, demək olar ki, 20 bala cəmi 8 balımız qalıbdır deməkdir. Bu balı verməkdən də əlavə, müsahibə mövzuları bizim müsahibədə ilə əsas faktorumuzdur. Niyə? Çünki icmallarımız mükəmməl olmazsa, deməli, biz müəllim olaraq dərsimizi düzgün apara bilmirik. İcmallar şəxsi səhifələrinizə gəlib, bir çoxları mənə bildirir ki, müəllim, mənim şəxsi səhifəmə gəlməyib, mən icmal mövzularını hardan öyrənim, indi məhz onu da sizə başa salacağım. Deməli, MIG Edu Az saytı yazırsınız Google-un axtarış hissəsində və belə bir səhifə açılır yazdıqda. Siz məhz bu səhifənin bu hissəsinə baxın aşağı, müsahibə mövzuları sertifikatlaşma. Məhz bura daxil olursunuz, daxil olduqda, bax həmin işarəni vurursunuz, ağ bir işarə gəlir. Üzərinə daxil olduqda belə bir səhifə açılır. Yazılır ki, müsahibə mövzuları, Azərbaycan bölməsi, bir də Rus bölməsi. Təbii ki, Azərbaycan bölməsində dərs deyirsinizsə, sizə bu lazımdır, bura daxil olmaq. Yox, əgər Rus bölməsində işləyirsinizsə, təbii ki, bu ikincisiyə daxil olacaqsınız. Artıq bu sizə aiddir. Daxil olduq, məsələn, birinci başlayaq Azərbaycan bölməsindən, çalışacağım bütün mövzuları göstərim sizə. Ona görə diqqətli şəkildə izahı axıra kimi izləyin və maksimal dərəcədə paylaşım edin. Paylaşım edin ki, hər xəbərdar olsun, mən də çalışıram kanalımda dəstək mahiyyətli, hər gün sizlər üçün müsahibə ilə bağlı məlumatlar yerləşdirim. Deməli, daxil olduqda Azərbaycan bölməsində birinci bu səhifə açılır. Yəni, Azərbaycan ədəbiyyat müəllimliyinin mövzulardır. Sonra gəlir ibtidai sinif, sonra gəlir ingilis dili, sonra gəlir fransız dili, riyaziyyat, alman dili, rus dili. Artıq bu hissə ancaq Azərbaycan bölməsinə aiddir. Yəni, Azərbaycan bölməsinə daxil olduqda. Sonra rus bölməsi sizsə, əgər rus bölməsinə daxil olursa, gələcək sizdə Azərbaycan dili dövlət dili. Ondan sonra, bax, bu hissələr açılır. Rus dilində imtihan verənlərə aiddir. Yəni, hər birinə daxil olursunuz, ixtisasınızı uyğun formada mövzularınızı götürürsünüz. Bunlar sizin tam mövzularınızdır. Ümid edirəm ki, əgər bilmirdinizsə, bunların ekran şəklini götürüb, bunlar üzrə hazırlaşa bilərsiniz. Gəlin, indi başa qayıdaq. Sizə başdan nə etməlisiniz, necə etməlisiniz, mən başa salacağım. Deməli, baxın, fikir verin, burada 5 mövzu adı var. Bir çoxlar sual verir ki, müəllim, mənə də bu mövzu gəlib. Məsələn, filan müəllimə də bu mövzu gəlib. O biri müəllimə də, yəni hamıya da deyir, hamıya ki, müəllim, bu mövzu gəlib. Belə şey mi olar ki, hər kəsə eyni mövzu, biz indi eyni mövzuya hazırlaşaq gedək, onda birimiz hazırlayaq, elə hamımız oyuna gedək. Xeyir. Niyə xeyir? Təbii ki, hər kəsə mövzu adları bir göndərilir. Yəni, baxın, Azərbaycan ədəbiyyat müəllimi üzrə qramatik mənasına görə sözlərin qruplaşdırılması, 5-7-ci sinif, baş üzvlərin ifadə vasitələri, yəni hər birinin mövzunun adını oxumuram. Mövzular bu hər bir müəllimə, Azərbaycan ədəbiyyat müəllimin hamısına bu gəlib. Yəni, bundan başqa bir şey yoxdur ki, axtarmayın ki, ay, bundan başqa bir mövzudur, bəlkə mənim ki, fərqlidir. İndi deyəcəksiniz ki, eynidirsə, onda hamımızı eyni hazırlaşaq gedək. Məsələ, bu ona görə sizə verilib ki, hamı eyni icmalla getsə, təbii ki, Allah göstərməsin, siz uğursuzluq yaşaya bilərsiniz. Baxın, misal üçün, deyir ki, bu ilə üçüncüdən başlayaq, bədii nümunələrin növ və janrla baxımdan fərqləndirməsi. Burada siz ədəbiyyatdan, Azərbaycan ədəbiyyat müəllimində həm Azərbaycan dili var, həm ədəbiyyatda, ədəbiyyatdan hansısa bir mövzu üzərində iş apara bilərsiniz, hansısa bir mövzunu götürə bilərsiniz. Bir də indi qarşılarında fikir verirsiniz, yazılıb ki, 5-7-ci sinif və yaxud 5-9-cu sinif, bunları yəqin ki, görürsünüz. Bu nə deməkdir? Məsələn, qramatik mənasına görə sözlərin qruplaşdırılması. Bu başlayır neçənin sinifdən? 5-ci sinifdən. 5-ci sinifdən başlayır. Siz istəsəz 5-ci sinifdən olan hansısa bir mövzunu da götürə bilərsiniz. 6-dan da, 7-dən də. Yəni, bu qarşısında yazılan siniflər o deməkdir. Bəzi müəllimlər elə bilirlər ki, ancaq 5-ci sinifi və yaxud ancaq 7-ci sinifi yaza bilərəm və yaxud elə ikisini də yazmalıyam. İkisinə aid də icmal. Xeyir. Yadınızda saxlayın.
Bunlar siniflərdir ki, yəni 5-i də götürə bilərsən, 7-ni də. Əgər burada 8 yazmayırsa, sən 8-dən hansısa bir mövzunu götürüb işləyirsənsə, təbii ki, o sənə nöqsan kimi tutulacaq müsahibədə. Yəni bu hissələrə çox diqqətli olun. Deməli, hər kəsin mövzusu gəldiyi üçün müsahibənin hələ vaxtı bilinmir. Bəziləri intizar hissi keçirir ki, ay birdən müsahibənin vaxtı da tez gələr, yetişər. Narahat olmayın. Əgər mövzular gəlibsə, müsahibənin vaxtı da günlər əvvəldən sizə çatdırılacaq. Yəni şəxsi səhifəvizə məlumat olaraq göndəriləcək. Hələ ki, bu mövzular göndərilib ki, sizə bunlar üzərində hazırlaşasız. Hazırlaşasız ki, gedib müsahibədə uğur göstərəsiz. Hə, indi bu, məsələn, ibtidai sinif müəllimliyim. İbtidai sinif müəllimliyim üzrə dinləyib anlama bacarığın formalaşdırılması. Bax, mənim mövzum budur, hə? Mən hansısa bir ikinci sinifdən bir mövzu götürürəm, hansısa bir hekayəni, hansısa bir mövzunu götürürəm, dinləyib anlama bacarığı üzrə olan prosesdə işləyirəm. Yəni, yoxsa dinləyib anlama bacarığın formalaşdırılması, bu ada sən nə yaza bilərsən? Yəni, hansısa bir mövzunu götürüb işləyirsən, bunu unutmayın. Deməli, bildim ki, mütləq şəkildə mövzu üzərində işləyirəm. Bir də qeyd edim ki, icmaların hər biri sizə müsahibədə ən yüksək faktoru verir. Çünki müəllimin özünü təqdim etmədən sonra ikinci önəmli bir növ suallardan başqa da bilirsiniz, psixoloji, pedagoji suallar verilir, o heç. Onlardan başqa ikinci ən böyük göstəricisi icmallarıdır. Niyə? İcmalları mükəmməl olmayan müəllim, deməli, tərsi tədris edə bilmir deməkdir. Ona görə çalışın ki, bu 5 mövzunun 5-inə də çox yaxşı hazırlaşasınız. Yaxşı yox ha, çox yaxşı. Çünki müsahibə tez qədər keçməkeşli mərhələlərdən biridir və bir müəllim, əgər necə ki, açıq dərs verirsiniz, ha, məsələn, direktor gəlir, dərsinizdə əyləşir və yaxud digər müəllim yoldaşlarımız dərsinizdə əyləşir. Bax, həmin açıq dərs qədər önəmlidir ki, sizin qarşınızdakı şəxslər görürlər ki, siz həmin mövzunu necə tədris edə bilərsiniz uşağa. Dərs keçdiyiniz sinifdə şagirdlər sizdən nə öyrənə bilər, nə götürə bilər. Yəni, ona görə müsahibə mövzuları bizim ən önəmli faktorumuzdur. Hər bir mövzuya da diqqətlə yanaşın, söz yığınından istifadə etməməyə çalışın. Təbii ki, icmallarla bağlı, əgər özünüz yazacaqsınızsa, yox, əgər yazmaqda da çətinlik çəkirsiniz, təbii ki, bizə müraciət edə bilərsiniz. Əlaqə nömrəmiz ekranda qeyd olunub 055-280-59-24. Bu nömrəyi yazaraqdan elə nömrənin WhatsApp-ına yazsaz ki, müəllim, müsahibə icmallarını istəyirəm, 5 mövzumu və yaxud 1 mövzumu. Biz sizə həmin mövzuları müəyyən gün müddətində yazıb verəcəyik. Heç vaxt bizdə mövzular bir günə təhvil verilmir. Çünki başdan sovdu icmal yazmağı sevmirəm. İcmallara hər bir nöqtəyi nəzərdən yanaşırıq. İxtisasından asılı olmayaraq. Əgər mükəmməl icmal istəyirsinizsə, təbii ki, bizə müraciət edə bilərsiniz. Azərbaycan dil ədəbiyyat müəllimləri, ibtidai sinif müəllimləri, həmçinin ingilis dili, fransız dili, yəni bu il imtahan verən hər bir müəllim rahatlıqla bizə müraciət edib öz icmallarını yazdıra bilər. Unutmayın ki, icmallarınız sizin müsahibədə əsas faktorunuzdur. Bir də qeyd edim, bəzən sual verirsiniz ki, müəllim, mən müsahibə dərslərinə hazırlaşmamışam, bəs müsahibə dərslərinə başlasam gecdimi, artıq icmal mövzuları da gəlibsə, bəlkə gecdir. Yadınızda saxlayın. Əgər vaxt vədə yetişməyibsə, siz kompüter qarşısında əyləşməmisinizsə, deməli, imtihan günü gəlməyibsə, gec deyil. Yəni, bizim dünən qoşulan müdavimlərimiz də var dərsə, bugün də, yəni, müsahibə dəstəyimizə də rahatlıqla yazıla bilərsiniz. Həmin bu əlaqə nömrəsinə yazaraqdan bildirirsiniz ki, müəllim, mən müsahibə dərslərinə qoşulmaq istəyirəm. Təbii ki, o dərslər barədə də sizə məlumat veririk. Bir də qeyd edim ki, mövzunu təqdim etmə bacarığı bir müəllimin əsas bacarıqlarından biridir. Çünki biz şagirdlərə psixologiyadan, birinə pedagogikadan, kurikulumdan başqa məhz onlara mövzunu təqdim edirik. Hansısa bilik və bacarıqları öyrədirik. Bundan əlavə bəzən də suallar gəlir ki, müəllim, burada 5 mövzudur, mən 5-inə mi hazırlaşım? Və yaxud keçən müsahibədə hansısa bir müəllimə icma soruşulmamışdı? Yadınızda saxlayın. Müsahibə artıq 3 ildir də təşkil olunur. Yəni, sertifikatlaşma təzə-təzə başlanılıb da. Təzə-təzə başlandığı üçün əvvəldə müəyyən, məsələn, boşluqlar ola bilər. İcmal nəzərdən çıxıb soruşulmamış ola bilər. Amma artıq yavaş-yavaş il keçdikcə təkmilləşdirilir. Yəni, düşünməyin ki, sizdən, məsələn, filan məktəbi müəllimindən icmal soruşulmayıb, məndən də soruşulmayacaq. Elə bir şey yoxdur.
Ya əmin olun ki, mövzunu təqdim etmə son illərdə ən önəm verilən nüanslardandır. Məsələn, keçən mənim demək olar ki, müəllimlərimin hər birindən icmal nöqtəsinə kimi, yəni mövzunu təqdim etmə soruşulmuşdu. Məsələn, elə müəllimim var ki, ondan soruşulmamışdı. O da bildirdi ki, müəllim, mən bütün suallara cavab verdim, mükəmməl formada ancaq danışırdım, çünki hazırlaşmışdı həmin müəllim. İcmal hissəmə gəldikdə isə sadəcə soruşdular, hazırsan və artıq gördülər ki, yəni savadlı müəllimin danışığından onsuz savadı bilinir. Yəni, məndən məsələn icmalımı soruşmadılar. Amma digər 10 müəllimin, məsələn, onundan soruşulmuşdu, birindən soruşulmamışdı. Məsələn, indi yəni bunu da deyim. Yəni, düşünməyin ki, o onun içindən biri siz olacaqsınız. Ona görə mütləq şəkildə icmallarınızın 5-inə də hazır gedin. Niyə 5-inə deyirəm? Çünki biz bilmirik ki, məndən hansını soruşacaq. Birinci mövzunu mu soruşacaq? İkinci mi soruşacaq? Yəni, biz bunu hardan bilərik? Təbii ki, bilə bilmərik. Ona görə 5-inin 5-inə də hazır gedin ki, müsahibədə. Sizə sual ünvanlandıqda artıq işinizi şansa və yaxud bəxtə bıraxmayasınız. Yəni, hazırlıqlı olasınız. Ümid edirəm ki, bu izahımdan nələrsə götürə bildiniz. Faydalı bir izah oldu. Kanala mütləq abunə olun ki, paylaşdığım müsahibə ilə bağlı məlumatları görəsiniz. Həmçinin də bəyənib öz dəyərli şərhlərinizi yazmağı unutmayın. Sağ olun, salamat qalın.